Yine sağlayan terbiyesi inşallah uğurlar diyelim ve ben maytan sorular izahlarına bakın. Ben maytan sorular izahlarında sorumuz böyle. Deməli, tənasübün əsas fəlsəfəsini istifadə eləməklə təmyiyi həll edilir. Biz dedik ki, tənasübün əsas fəlsəfəsi necədir? Bəli, kənar tənasüb ortadan nasib. Əgər kəsr şəklində verərsə, o zaman necə həll edilir? Çarpaz şəklində vurur. Deməli, böyle ifadəni çarpaz şəklində vurursak, bu x'imiz altını 2'ye vurup olur 6x minus 12. Sağ tarafından nefrete vursam 4x plus 8. Sonra 6x minus 4x 12 plus 8 olur. 2x olur. 20x'in kıymeti 10. Yani 1 olur. Mehmet sağda oturacağı düz bucağı ve üst bucak olan düz prizmanın həcmi 30 santimetre. Üst bucağın katetleri 35'tir. Prizmanın hündürlüğü soruşur. Biz dedik ki düz bucaqlı üst bucaq olan oturacağı deməli düz bucaqlı üst bucaq olan prizmada həcmin tapılma qaydası oturacağın sayəsinin hündürlüğü hasil edir. Oturacaq da düz bucaqlı üst bucaq olduğuna görə katetləri bizə verir. Sahəsini katetlərin hasilini yarısı olarak tapılır. Kısaca her bir düsturumuz S oturacaq bu H'dır. S oturacaq düz bucaqlı üst bucaq olduğuna görə katetləri hasilini yarısına bərabər olacaq. Bizə lazım olan hündürlüyü tapmalıdır. Deməli, biz 3 vur 5 böl 2 vur H ifadəsini 30'a bərabər edib hündürlüyü tapmalıyıq. Buradan hündürlüyü tapansaq 30'u 2'ye vurup 15'e bölmək lazım. Doğru cevabımız 4. Yani B var. Növbəti sualda hansı təklif doğrudur deyir. Bütün tək-təklər sadədirlər. Bilirsiniz ki, yanlışdır. Deməli, 9, 15 və s. Bunlar mürəkkəb ədədlərdir. İki sadələrin hasili sadədir. Bu kökündən yanlışdır. Səbəb nədir? Çünki iki sadə olduqda bölən 4 olur. Hədil mi? Bu demək ki, mürəkkəb ədəddir. Bu da yanlışdır. Qarşılıqlı sadələrin əbur ilə bərabər olur. Bu bizim bildiğimiz kimi xəstələrdən biridir. Ona görə də doğru variantımız C variantı. 2 artı nafra ədədin əbubu 2'ye bərabərdir. Burada qayda pozuntusu nədir? 2 artı cüt nafra ədədin əbubu 2'ye bərabərdir. Yəni istənilən ədədlərin əbubunu 2'ye bərabər götürə bilmək. Növbəti sualda bizə deməli sual nə verir? A'nın qiyməti 4 A plus 3, B'nin qiyməti 5 A minus 2'dir. A'nın 2 qiymətində münasibətin doğru olanı tapmaq lazımdır. Deməli, A'nın yerinə 2 yazsaq, 4'ü 2 alırsak 8, üzərinə 3 yazsaq 11. Deməli, böyük A'nın qiyməti 11. B'nin qiymətini tapan 5'i 2'ye vurup 2 çıxırıq, doğru cevabımız 8. Deməli, A'nın qiyməti B'dən böyükdür yaza bilərik və yaxud da bunun üzərinə 11, 8. Bərabər 1, bu yanlışdır. B'den 1 çıxsan, B'nin qiyməti 8'den 1 çıxsan 7, 11, 7'den böyükdür, o cevabımız elə bilərik. Yarışda iştirak eden şahitlerin 0.5 hissesi oğlanlar. Kızlardan 10 neferi yarışı terk ettikten sonra oğlanlar kalan şagirdlerin 0.6 hissesini teşkil edecek. Demek ki biz götürsek ki sınıfta 20x sayıda şagird var. Bunun 0.5 hissesi oğlandır. Demek ki 0.5 hissesiyle kızlardır. Yarı hissesi oğlansa diğer yarısı kızlardır. Kızların 10 neferi yarışı terk edecek. 0.5 x'dan 10 neferi çıkıyor. Doğru mu? 0.5 x sağ 10. Bu yerde kalan kızların sayı. Sonra ne diyecek? Deyir ki oğlanlar kalan şahitler. Kalan şahitlerin deyirsek biz ümumi şahitleri nəzərə tutalım. Elə deyil. Ben 10 nefer çıkıran deyildi. 10 nefer çıktıktan sonra kalan değil. Şimdi burada oğlanlar deməli kalan şahit. Bu kalan şahitlerin sözünü kızlar, kalan kızları nəzərə tutur yoksa kalan ümumi şahitler nəzərə tutur? Kalan ümumi şahitler. İndi yaxşı, kalan ümumi şahitlerin sayını tapan ne bırak? Bu ifadenin üzerine alabildiğimiz 0.5 x. Çünkü bu kalan kızlar idi, bu da oğlanlardı. Deməli kalan bütün şahitler bu üzerine ibaret. Elə deyil. Yaxşı, kalan şahitlerin 0.6 hissəsini təşkil edir. Bu ifadəni biz 0.6'ya vursaq, 0.6'ya vursaq.
Ne alalım? Deməli, olanların sayı. Elə deyil. Olanların sayı nə qədər? 0.5x-dir, düzdür? Əvvəldən bizə verilmişdir. Əvvəl yarışda neçə şahid iştirak edirdi? Burada x-in qiyməti tapılır. Yəni sadələşdir. 0.5x toplasam 1x edir, yəni x edir. X sıfır 10, vurur 0.6. Olur 0.6, x sıfır 0.6'nı ona vuranda 6. Bərabər 0.5x. Yaxşı? 0.5x'i sonra kesilsən. Bunların fərqini tapsaq, doğru cevabımız eləyəcək. 0.1x bərabər 6x'in qiyməti 6.1, yəni 60. Elə deyil. Doğru cevabımız yox. Dəyişən hansı qiymətində? Dəyişən hansı qiymətində? İfadəsinin qiyməti, digər ifadənin qiyməti 3 dəfə kiçik olur. 3 dəfə kiçiksə, deməli ikinci ifadə vericidən 3 dəfə böyükdür. Sonra belə yazalım. Yəni 6/4 minus 2 y-in qiymətini mən 3-ə vursam, ikinci ifadəni alarım. 3 vurulsun 5 minus y. Burada 3'ləri x-ə aparsam, sadələşdirsə, hasili yazanda 24 minus 12 y, sağda 5 minus y. 12'den y çıksa 11 y, 24'ten deməli 5 çıksa nə olur? 19. Y-in qiyməti 19/11. A. Növbəti sualda bir yarışa iştirak etmək üçün yaş 20'den böyük olmamalıdır. Böyük olmamalıdır fikrinin izahı nədən ibarətdir? Kiçik ya da beraber olmalı. Beraber de mümkün değil. Böyük olmamalıdır anlayışın içerisinde. Ya kiçik ya beraber anlayışın. Anladın mı? Demek ki kiçik veya beraber ifadesinde en büyük yaşlı tabanı da cevap ediyoruz onu. Növbəti sualda neydi? Hesablayın. Əbu, bir də məşhur. Biz bir kişi kəsirləri toplamaq üçün neydi? Məxrəcin əşyasını tapıyoruz. Sonra sabit şəkildə. Daha doğrusu bölərək lazım olur tapıyoruz. Sonra toplamanı yeni ediyoruz. İndi burada ne edə bilərik? Burada edə biləcəyimiz ifadə nədən ibarətdir? Burada məxrəcə qarşılıqlı sadələr olan toplaların əşyasını tapırdı, hasillərini tapırdı. Yəni orada vurgu yoxdur deyə düşünək. İstəsəniz bunların tək-tək əbullarını tapıb toplayarlar. Və yaxud da ki, belə deyək, məxrəcləri bir-birindən vurub, sonra sürətləri çarpaq vurub hesablaya bilərlər. Yəni də sadə olması üçün qiymətlərini tapıb hesablayaq. 18 ilə 24-ün əbulu sizə neçədir? 6. 6'dan 5 böləni varmı? Xeyr. Deməli, birinci ifadə 6'dır, olacaq 6'da 1. 6 ilə 8'in əksyobu necə tapılır? 24'ün necə tapılır? 24. Yok, sade bölümlere ayrılıyor. Tamam, teşekkür. Bu enkonu savunma qaydası ümumi qaydadır. Ama sade bir yol deyək ki, əgər iki arzu cüt ədədlər varsa, bunların əbobu 2 olur, əkobu isə hasilinin yarısı olur. Yaddan çıxarmayın. Bəli, arzu gələn cüt natural ədədlərdə əkobun tapılması hasilinin yarısıdır. 6, 8, 48, 2 bölümü 24. Yaxşı, sizlərdə əlavəli 24'də 1. Məxrəclər eyni olması üçün əkobu tapsa, neçə edirsə? Əkob. 6 və 24'ün əkobu. 24. 24'ü 6'ya bölsək, 4 edir. Sürət məxrəcə vursan 24'də 4, 24'də 1. Toplasan 24'də 5, yəni B var. Növbəti sualımıza baxaq. En desən natural qiymətində kəsir düzgün kəsirdir. Düzgün kəsir nəyə deyilirdi? Düzgün kəsir, talib, məxrəc sürətindən böyük olan kəsirlər. Demək ki, məxrəc 11 isə sürət 11'də kiçik ədədlər almalıdır. Bu da hansı ədədlər olur və yaxud da neçə? Neçə də ədəd olur? 10. Deməli, 1'dən 10'a qədər. 10'a qədər. Belə deyil, 11'də kiçik ədəd. Sıfır natural. Karıştırdım ya, sıfır natural değil mi? Bir natural. Deməli, bizim doğru cevabımız A variantı.
Demək sualda bir bağdakı ağacların 30% alma ağacıdır. Bağda 50 ağacı varsa nesini alma ağacı var. Çünki 50-30%'ını tapır. 50-30%'ını tapanda sadə yollusun sevgi. Doğrudur. Daha sadəsi. Bunları götürüp yeşil çabırı 15. Doğru cevabımız D var. Növbətdir. O eksoxlu nəzərən 7-5 nöqtəsini simmetrik olan nöqtə. O eksoxlu nəzərən simmetrik olan nöqtəniz tapıldı. Bu nedir o? Əksinə dəyişir. Deməli 7 olduğu kimi qalacaq, 5 olacaq, mənfi 5. Doğru cevabımız C var. Növbəti sualımız təkrar suallardan biri də əvvəllər sınavlarımızda bu sualın qarşılaşmışıq. Deməli birinci qavda 200 minin 20%, ikinci qavda 300 minin 10%. İki məqlub qarşılaşırlarsa bütün məqlub neçə faizini təşkil edər. Biz demişdik ki, bunun tənasüb şəklində yazılışı beləydir. 200'e karşı 20% götürüldü. Sonra 300'e karşı 10 götürüldü. Karşı tarafı toplama aldı. Toplayanda 500'e karşı x götürüldü. Doğru mu? Sonra ne edeceğiz? Karşı karşıya vurup yukarıları toplayıp aşağısını beraber. 220'ye vurulsa 4000, 3000, aşağıda 500 x. Doğru mu? 500 x'in kıymeti beraber olsa 7000'e. 7000'i de 500'e bölündüğü için neyse? 14. Yani B var. Hesabla ilgili verilen hayvan sebep demeli. Kuvvet özetme ve kesinlikle olan ifadedir. 4'ün kvadratını tapsaq 16, 20 çıxsaq, mənfi 4. Deməli, bu ifadənin cavabı mənfi 4'dür. Mənfi 1-5-ci qüvvətimizdən hansı qiyməti verir? 1. Mənfi 1 verir. Biz demişdik ki, əgər qüvvətlə mötərizə daxil olarsa və tək olarsa, bu cavabı mənfidir. Elə bir şey deyək ki, bəli, mötərizə daxilində cüt qüvvət olarsa, cavabı müsbətidir. Əgər tək qüvvəti ilə baxılırsa, mötərizə iştirak etsə də, etməsə də mənfilər veriləndə ki, qarşısında mənfi olsun, onun cavab qiyməti mənfi olur. Yaxşı. Deməli, bu aşağıdakı mənfi 1 olur. Mənfi 4 mənfi 1'ə bölsək nə alır? Müsbət 4 alınır. Mənfi 10 üzərində 4 gəlir, sonra üzərində 2 gəlsə, doğru cavabımız mənfi 4. Yəni, C var. Növbəti sual verək. A ilə B-nin cəmi 10,5 olarsa ifadənin qiyməti. Yəni, mötərizəni azad edir. Demişdik ki, mötərizə qarşısında əgər toplama işarəsi varsa, mötərizə qarşısında toplama işarəsi. O zaman mötərizə açanda daxildəki heç bir işarə dəyişmir. O da kimi qalır. Yəni, 2A plus 2B minus 2'dan 10'da 5 alır. Bizə A ilə B-nin cəmi verib 10,5'dir. Bunlar hər bir ifadəsini, yəni bərabərin sol sağ tərəfini 2'yə vursa, bu ifadə buna beraber olur. Bunların hansı ise 21 edir. 21'den 2,5 çıksa doğru cevabımız ne olur? 18'den 10'da 5. Yani C var. Deməli, bizim belə bir sual verir ki, cəmi alınmış olan x birlikdə ədədləri sırası ilə 205 ədədləri düz bir tənası. Bir tənası ise bunlar necə yazılır? X'in qiyməti necə olacaq? 2K şəklində. 8'in qiyməti 3K, 7'in qiyməti 5K olacaq. Deməli, bunların hamısını toplayıb 60'a beraber yazmalıyıq. Olacaq. 2K plus 3K plus 5K beraber 60. Doğrudur. Toplasa neçədir? 10K'nın qiyməti 60, K'nın qiyməti neçə olur? 6. Buna görə Z çıxısın X'in qiymətini tapın. Z'yi götürmüşdük 5K, X'i götürmüşdük 2K. Düzdür? 30, burada 12 çıxsa 18. B var. Növbəti sual verəlim. A ədədinin ikiləri hissəsi 20'dir. İkilərin hissəsi nə demək? Yarısı. Doğru. Deməli A özü neçədir? 20'ni 2'ye bölüyor. 40 edir. Deməli, A-nın qiyməti 40 olur. B ədədinin 4'də 1 hissəsi. Yəni 4 yerə bölüb cavabı 10 alır. Deməli, özü neçədir? Onu 4'e bölüyor. 40 edir. B-nin də qiyməti.
Bizden istediği A bölü B'nin qiymətini tapmalıdır. Biz burada 40 bölü 1 doğru cevabımız 1. A var. Üç dost bir velosiped aldı. Velosipedin deməli birinci dost 60 manat oldu. Deməli bizdə 60 manat olmayan bütün variantları götürsək, onun cevabımız deməli variantı olur. Hesablama da bu şəkildə sadə olur. Bəli. Yəni Bəli, izahı verir. Yəni bəzən suallarda bəli, belə diqqət edərək, yəni biz fərqli variantda yaza bilərik. Amma izahına baxsaq belə bir şeydir. Birinci 60, ikinci deyəcəyimiz. Ardınca velosipedin qiyməti üstəlik hissəsini təşkil. Yəni 60 manat ümuminin üstəlik hissəsidir. Bu nə deməkdir? Yəni ümuminin 3 yerində desəm 60 aldım. Ümumi hissəsi olur 63 çarpı 180. 180. Deməli ümumi velosipedin qiyməti 180 manat. Doğrudur. Üçüncü dostun verdiği pul, ikinci dostun verdiği pulun 2 mislinə bərabər. Yəni biri x verirsə tutar, ikincisi x verir. Biri 180 manatın 60'ını birinci verirsə, geri qalan 120'sini ikinci, üçüncü verir. Onun biri x, biri 2x olduğuna göre toplasam 3x, 120, x'in qiyməti 40. Biri 40 ise onu 2'ye basam 80. Yani 60, 40, 80 ev arası şekilde almış. Növbəti sualda, bir sirdə şahidlərin 60% futbolu, 50% şahması. 30% hər şahisi. Deməli, geniş bəli. Venn diaqramını göstərir. Venn diaqramında 30% şahid hər iki deməli, oyun növbəsidir. Birinci futbol, ikinci şahması. 60% futbol ise 30% hər işin artısı. Deməli, sadəcə futbol 30%. Deməli, 50'dən 30 ise 20% sadəcə şahması. Bizə ne ki, sirdə 100 şahidisi var. Futbolu sevən şahidlərin sayısı. Amma bir şey var ki, futbolu sevən deyəndə yalnız futbolu sevən. Çünki biz ümumi axtarsaq 100'ün 60%'ni tapmalıyıq. Amma yalnız futbolu sevənlər isə 30%. Deməli biz 100'ün 30%'ni tapmalıyıq. Bu deyil 30'u verəcək. Teşekkür. Yəni A var. Rəqəmli bir rəqəm verib, 4'ə tam bölündüyünü bilərək A'nın yerinə yazı bilədir. Ən böyük rəqəmini tapın deyir. 4'ə tam bölünmə qaydası necəydi? Ən sonunda 2 ədəd 4-ə bölünürsə, 4-ə bölünür. Ədədin son 2 rəqəmimiz əmələ gətirdiyi ədəd 4'ə bölünürsə, bəli, bəli 4'ə bölünür. Yaxud da həmin son 2 rəqəm hansı qiymət olmalıydı? 0 olması, təşəkkür. Deməli, biz diqqət edirik, sonunda 2 rəqəminə A'nın yerinə 9 yazsa 94 olur, 4'ə tam bölünür. Sonra 8 yazsa görür ki, 84 üzeri tam bölünür, deməli D variantı doğru cavab. Növbəti suala diqqət edək ki, ədəd oxunca A mənfi nöqtəsində hesablama başlanğıcına qədər məsələ. Hesablama başlanğıcı ədəd oxu üzərində hansı qiymət bildirir? Buyur, 0'ı bilir. Mənfi 7 nöqtəsindən 0'a qədər məsafəmiz nə qədər olur? 7 var. Evet, doğru cavabımız C var. Növbəti sualımız belədir. Deməli, iki kəsilən vəzir cəmli bir sonrasında videonun hansıdır. Biz nə edə bilərik? Onun kəsirlərin müxtəlif formalarda sadələşdirib həll etmə olar. Amma yadınızda sarı, onun kəsirlərin bölünməsi. Onun kəsirləri bir-birinə bölərkən ən sadə yol hansını seçmişik? O adi kəsirlərin bölünməsidir. Bəs onun kəsirlərin bölünməsi kimdir? Sürəti məhləcə bölünür. Başqa? Buyurun. O da olar. Teşekkür. Teşekkür. Buyurun. Rəqəmlər bərabərliyi 0 artırır. Buna mantıqlı ədədini. Teşekkür. Neyi rəqəmlər bərabər deyilsin? Burada birinciden sonraki rəqəmlər bərabər. Teşekkür. Biz dikkat ediyoruz ki, eğer birinciden sonraki rəqəm sayıları beraberdirse, birinciləri artırıp nafraz için bölür. Yok, fərqlidirsə, o zaman 0 əlavə edib beraberləşdirib o şəkildə bölür. Dikkat edək. Verdikten sonra üst rəqəm yuxarıda var, aşağıda üst rəqəm var. Düzdür? Deməli biz nə edə bilərik? Vericiləri atıb 55'e 11'e böləcək.
Burada 2 rəqəm, burada 3 rəqəm var. Bir dənə də 0 əlavə etsək, arta rəqəm sayıları bərabərləşir. O zaman vergiləri atırıb 50-ni 25-ə bölür. Vurulsun. Digərində yenə vergiden sonra 2 dənə rəqəm var deyə ne edirik? 5'i 1'ə bölürük. Yəni görüntü bu şəkildə. Biz bunu sadələşdirək. 55'i 11'ə bölsək 5 alınır. 50'ni 25'ə bölsək 2 alınır. 5'i 1'ə bölsək 5 alınır. Doğru cevabımız 35. Növbəti sualda bizə nə verir? Deyir ki, M ilə N'in cəmi 60 olursa X'in qiymətini tapın. Edəcəyimiz nədən ibarətdir? Gördüyümüz bu düz xətt açıq bucağa əmələ gətirir. M'in, X'in və N'in cəmi üstünün birisi tutar 180. Doğru mu? M ilə N'in cəmi 60'dır. 186 tutar, o zaman 120, yəni daha 120 tərəfdir. Növbəti sualda bizə verdiyi nədir? Aralarındakı məsafə 160 km olan iki şəhərdə. Deməli, elə bir görüntü səysək A və B nöqtələri qeyd olunur. İki şəhər arasındakı məsafə. Demək ki, ümumi məsafə 360 km. Sonra nə verir? Deməli, iki şəhərdən eyni zamanda qarşı-qarşıya. Tutaq ki, buradan sağa tərəf, digərdə sola tərəf, qarşı-qarşıya. Hərəkətə başlayan avtomobil hərəkətə başladı. Avtomobillərin sürətləri bir 40-dır, yaxşı, digəri 50-dir. Doğrudur. T saatdan sonra onların arasında qalan məsafəni ifadə edən bir sürü yazır. İlk sualımız bundan yazır. Tutaq ki, bunların hepsi T saat məsafə. Doğrudur. 40 sürəti ilə hərəkət edən bir avtomobil T saat məsafəni hansı şəkildə yazılaraq hesablamaq olar? Fəaliyyət. B vurulsun T. Yani 40 vurulsun T. Doğrudur. Aydınlar. Daha çok bu mesafe gelir. Yani çatılır. Evet. S1 olsun. İkincisi 50 süratiyle hareket edersen mesafe ne istedir? 50 vur T. Bu da gelir. Zaten tutaklı. Doğru mu? Yaxşı. İyi. Bizden istediği ne? Bu ikisinin arasında kalan mesafenin tapıltıcı üstü. Buranı bilmeyip de ümumi S götürmek. Ümumi S olsun. Yani S mesafesini taparken biz ne demeliyiz? Ümumi 160 kilometrede bu iki hisselerin cəmini çıxmaq. Yani bu beraber olacak 360 minus 40 T minus 50 T. Sadələşdirsək bunların cəmi 90 edir. 360 minus 90 T. Deməli bizə düsturu yazın. Birinci düsturumuz bu şəkildədir. 360 minus 90 T. Olur. Ardınca bizə sual verir ki, T2 olduqda məsafəni hesablayın. Deməli biz artıq 360 minus 90 vur 2'nin cevabını tapmalıyız. Öyle mi? 92'ye vursa 180, 360'dan tutsa 180, yine de cevap 180. Öyle mi? Dikkat edin nöbət var. Deyir ki, ICL numarı tələfi içində bir ədəd. Bəlkə ICL tutduğu ədəd A olsun, burada tutduğu ədəd yox. ICL tutduğu ədədi 2'ye vurur. Yəni A-nı 2'ye vurur. Üzərində 8 əlavə etdikdə cavab 20 olur. Doğru mu? Bu ICL'in kimdən tutduğu ədəd. 2 vur A 8 20 olarsa 2A bərabər olacaq 12'ye. A'nın qiyməti olsa 6. Doğru mu? Maalesef. Deməli 6 rəqəmləri. Burada isə tutduğu ədəddən 4 çıxır. Yəni B'dən 4 çıxır. 2'ye böləndə, bu ifadəni 2'ye böləndə doğru cavabı 6. Aydın mı? Biz demişik ki, bu şəkildə olan ifadənin məxrəcindən 1 yazaraq çarpaz şəkildə hansını hesablayabilir. Doğru mu?
minus 4'ü b'ye vurur, olur b minus 4 beraber. 12. B'nin kıymeti 16. İstediğine kim daha büyük evet tutmuştur? Sözsüz ki. Murat. Ne kadar fark var? 16 ile 6'nın farkını tapıp doğru cevabımız olur. İlk sual deməli cevabı 16'dır, ikinci sual cevabı 10. Növbəti sual modul ifadəsi olan bir sualdır. Sadələşdirmə, ifadenin qiymətini sağlamaq. Siz bu şəkildə verilən ifadəni sadələşdirəndə, birinci düzədə baxar, mənfi kvadratı eləyəcək, 9 bu ifadenin yerini 9 yazılır. Mənfi 8 üzərinə 5 əlavə etsək, mənfi 3, modulda mənfi 3, cavabı müsbət 3 olur. Deməli, biz mənfi 24 minus 36 bölü 3 bu 9 yazılır. Doğru mu? Bölme ile forma yerine yetirilmendi. Bize demiştik ki burada arıza şekilde geliyor. 36'nın bölü 12, 9'a vurdu. 108. Deməli biz yazırıq ki, mənfi 24 minus 108. Bu ifadənin cevabı mənfi 132. Mənfi 24'ün 108 sana eksi mənfi olduğunu bir topluyorum. Sonra karşı mənfi. Bu son sualımız idi. Deməli, diqqətə görə təşəkkür edirik. İnşallah hər birində uğurlar deyirik. Növbəti suallarda, növbəti sınavlarda daha aktif, daha değerli iştirak eləməyinizi tövsiyə edirəm. İnşallah qaydaları yadda saxlamaq, qeyd eləmək və çətin gördüyünüz sualları təşəkkür etmək unutmayın. Uğurlar, çox sağ olun.